بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، عزيز مسلمانlar، bugünkü dərsimizdə bir mühüm xatırlatma etmək istəyirəm. Çünki bildiyiniz kimi Ramazan ayı müsəlmanın həyatında bir fürsətdir. Onun həyatı boyu yetişdiyi hər bir Ramazan onun üçün böyük bir fürsətdir. Və bu fürsətdən bacardığı qədər daha yaxşı istifadə eləməli, daha səmərəli istifadə eləməlidir. Və bu ayda bilirsiniz ki, xeyir qapıları çoxdur. Və müsəlman üçün ediləcək bir çox xeyir əməllər vardır. Onlardan bəziləri bütün il boyu ərzində mövcud olur, bəziləri isə yalnız Ramazanda mövcud olur. Və bu da Ramazan orucu tutmaq, Ramazan orucu tutana iftar vermək, fitrə zəkatı vermək və s. Bunlar Ramazana aid olan xeyir qapılarıdır. Və inşallah bu ayda olan ibadətlər barədə ayrıca dərslərimizdə inşallah danışacağıq. Quran oxumaq barədə, həmçinin Ramazanda müsəlmanın əxlaqı barədə və s. məsələlər barədə inşallah dərslərimizdə danışacağıq. Lakin ilk olaraq bunları zikr etməmişdən qabaq istəyirəm ki, sizə bütün Ramazanın məqsədlərindən biri olan və həmçinin insanın ibadətlərinin əsası olan ixlas barədə kiçik bir xatırlatma eləyim. Keçən dəfəki dərslərin birində hədisin şərhində bir məsələ qeyd eləmişdik ki, niyə görə Allah Taala oruc ibadətini digər ibadətlərdən seçərək o mənim üçündür, onun mükafatını mən verəcəm demişdi. Və orada da qeyd elədik ki, çünki oruc Allahla qulunun arasında olan sirdir. Və qulun bu ibadəti etməsinə başqaları bilə bilməz. Çünki təklikdə olanda insan orucunu asanlıqla aça bilər. Lakin bunu eləmirsə, demək o Rəbbi ilə sadiqdir və Rəbbinə ixlaslı olaraq bu ibadəti yerinə yetirir. Lakin bu o demək deyil ki, hər oruc tutan, o yəni oruc tutursa, hər bir şeydə ixlaslıdır. Və riya elə bir şeydir ki, özünü göstərmək elə bir şeydir ki, Allaha sığınıram bundan, hər bir anında, ibadətin hər bir dəqiqəsində, hər bir saniyəsində insana gələ bilər. Və insan da bu riyanı dəf eləməli və ixlas üzərində ibadətini davam eləməlidir. Və bilirsiniz ki, ixlas bir əməli Allah üçün eləməkdir. Başqa şey üçün yox, dünya üçün yox, başqa bir insan üçün və ya məxluq üçün yox, sırf Allah üçün hər hansı bir ibadəti eləməkdir. Və ixlas hər bir əməlin qəbul olunmasında iki şərtdən biridir. Allah Taala buyurur, الذي خلق الموت والحياة ليبلوكم أيكم أحسن عملا وهو العزيز الغفور. Hansınızın əməli daha yaxşıdır deyə sizi sınağa çəkmək üçün ölümü və həyatı yaradan odur. O qüdrətlidir, bağışlayandır. Mülk surəsi 2-ci ayə. Və qədər rəhiməhullah bu ayənin təfsirində Fudayl bin İyad rəhməhullahın yəni bu ayəyə verdiyi təfsiri qeyd eləyir. Və deyir ki, Fudayl bin İyad rəhməhullah deyir ki, əhsənu əmələ yəni əməl baxımından yaxşı olanınız yəni ixlaslı və düzgün olanı yəni əməli əməlində ixlaslı və əməli
düzgün olanınız. Çünki əgər əməl ixlaslı olarsa, lakin düzgün olmazsa, o qəbul olunmaz. Və həmçinin düzgün olarsa, lakin ixlaslı olmazsa, o da qəbul olunmaz. O vaxta qədər ki, həm ixlaslı olsun, həm də düzgün olsun. Və ixlas da, əgər Allah üçün, ixlas da, yəni Allah üçün olması da əməlin. Və savab isə, yəni ki, düzgün olması isə, bu da sünnə üzərində olmasıdır. Və bundan da götürük ki, əməl, hər bir əməlin qəbul olunması üçün iki şərt var. Birincisi, ixlas, ikincisi də sünnə üzərində olmaq. Yəni, o əməlin düzgün olması. Peyğəmbər s.ə.v necə edibsə və ya necə etməyi əmr eləyibsə, o cür olması. Başqa bir ayədə, Əl-Bəyyinə surəsi 5-ci ayəsində Allah Taala buyurur: وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُوا اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ حُنَفَاءَ وَيُقِيمُوا الصَّلَاةَ وَيُؤْتُوا الزَّكَاةَ وَذَلِكَ دِينُ الْقَيِّمَةِ Halbuki onlara əmr edilmişdir ki, Allaha dini yalnız ona məxsus edərək, batildən haqqa dönərək ibadət etsinlər, namaz qılıb zəkat versinlər. Doğru düzgün din də budur. Və bu ayədə bizə əmr olunur ki, Allah Taala bizə əmr eləyir ki, dini yalnız ona xalis tutaraq, ixlaslı olaraq, başqasına görə yox, yalnız Allaha görə ibadət edək. Və ixlasa aid Quran və sünnədə olan dəlillər çoxdur, saysız hesabsızdır. Və ixlas olmazsa, riya ilə ibadət edərsə müsəlman, Allah Taala onun o əməlini qəbul etməz. Ona görə də diqqətli olmalıyıq ki, hər bir kiçik ibadət belə olsa, o ibadəti Allah üçün ixlasla eləyək. Və bir əzəmətli hədisi sizə xatırlatmaq istəyirəm. Bu da qiyamət günü cəhənnəmə salınacaq ilk insanlar kim olacaq? Bu barədə olan hədisdir. Müslimin rəvayət elədiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: Qiyamət günü ilk hesaba çəkiləcək kəs şəhid olmuş kişi olacaq. O gətiriləcək, ona Allahın ona verdiyi nemətləri ona bildirəcək, ona ərz edəcək və onları tanıyacaq. Və Allah Taala ona deyəcək ki, sən bu nemətlərə görə nə etmisən? O da deyəcək ki, sənin yolunda şəhid olana qədər döyüşmüşəm. Allah Taala ona deyəcək ki, yalan dedin. Sən ona görə döyüşmüsən ki, sənə şücaətli deyilsin. Və artıq deyilib. Sonra əmr olunacaq və o üzü üstə sürünərək oda atılacaq. Sonra elm öyrənmiş və onu öyrətmiş və Quran oxumuş insan gətiriləcək. Və Allah Taala ona da öz nemətlərini xatırladacaq və o da onları tanıyacaq. Və Allah ondan soruşacaq ki, bunlara görə sən nə etmisən, nə əməl etmisən? O da deyəcək ki, elm öyrənmişəm və onu öyrətmişəm, həmçinin sənə görə Quran oxumuşam. Allah ona deyəcək ki, yalan dedin. Sən elm öyrənmişsən, sənə deyilsin ki, alimdir. Və Quran oxumusan, sənə deyilsin ki, bu qaridir və artıq deyilib. Yəni, dünya həyatında bunlar deyilib. Sonra əmr olunacaq və o da üzü üstə sürünərək cəhənnəmə atılacaq. Və üçüncü kəs isə Allahın ona genişlik verdiyi
və malın, dövlətin bütün növlərindən ona verdiyi bir kişidir. O da gətiriləcək. Allah ona da öz nemətlərini tanıdacaq və onları tanıyacaq və ona da deyəcək ki, sən bunlara görə nə etmisən? O da deyəcək, sənin xərclənməsini sevdiyin elə bir yol buraxmamışam ki, ona malımı xərcləməyim. Yəni, sənə görə bütün sevdiyin şeylərə malımı xərcləmişəm. Allah ona deyəcək, yalan dedin. Sən xərcləmişsən ki, sənə deyilsin ki, bu səxavətlidir və artıq deyilib. Sonra əmr olunacaq və o da üzü üstə sürünərək, süründürülərək o da atılacaq. Və bu hədis də çox əzəmətli bir hədisdir və bu hədis insanı qorxudan və daim diqqətli olmağa sövq edən bir hədisdir. Və müsəlman daim diqqətli olmalıdır ki, hər hansı bir əməli nəyə görə edir? Çünki bu hədisdə keçən 3 qisim insan ibadətlərin ən əzəmətlilərini eləmişdilər. Biri mücahid idi, şəhid olmuşdu. Öz, yəni, insanların fikrinə görə şəhid olmuşdu. O birisi elm əhli idi, elm öyrənib öyrətmişdi, Quran oxuyurdu. Üçüncüsü də çox pul xərcləyən səxavətli idi. Lakin Allah üçün olmadığına görə, bu əməlləri ixlaslı olmadığına görə qiyamət günü ilk cəhənnəmə düşən insanlar bunlar olacaq. Allaha sığınırıq. Və elə bilməyin ki, ixlaslı olmaq asandır. İnsan əgər bilirsə ki, əməl yalnız ixlasla qəbul olunur, dərhal o ixlası hasil eləyə biləcək. Yox. Sələflərin ən çətin, özləri üçün ən çətin hesab elədikləri şey nəfslərini düzəltmələri və ixlaslı olmaları idi. Və bu barədə sələflərimizdən bir çox rəvayətlər bizə gəlib çıxıb. Necə ki, Səhl Ət-Təsturi rahiməhullah belə deyib, nəfsə ixlasdan ağır gələn bir şey yoxdur. Çünki nəfsin onda bir payı nəsibi yoxdur. Yəni, nəfsin ixlasda istədiyi bir şey yoxdur. Nəfsin xoşladığı, onda onun payı olduğu bir şey yoxdur. Ona görə ən çətin şey nəfsə ixlasdır. Həmçinin Yusuf ibn Hüseyn Ər-Razi rəhməhullah belə demişdi. Dünyada ən əziz, yəni ən az, ən çətin və ən nadir olan şey ixlasdır. Mən nə qədər çalışmışam ki, qəlbimdən riyanı düşürüm, çıxardım. Sanki o, başqa bir yerdən, yəni başqa bir rəngdə bitir. Yəni, mən nə qədər çalışıram, onu çıxardım, sanki buradan çıxardıram, o, biri tərəfdən bitir. Və həmçinin Mutarif ibn Abdullahın rəhməhullah dualarından bu idi ki, o deyirdi ki, Allahummə, inni əstəğfirukə mimmə tübtu iləykə minhu, thumma üddu fih. Allahım, mən tövbə etdiyim sonra ona qayıtdığım şeylərə görə səndən bağışlanma istəyirəm. وَاَسْتَغْفِرُكَ مِمَّا جَعَلْتُهُ لَكَ عَلَى نَفْسِ ثُمَّ لَمْ أَفِلَكَ بِهِ Və deyir ki, özümdə, nəfsimdə sənin üçün edəcəyəm deyə dediyimdə lakin edə bilmədiyim, etmədiyim şeylərə görə səndən bağışlanma istəyirəm. وَاَسْتَغْفِرُكَ مِمَّا زَعَمْتُ أَنِّي أَرَدْتُ بِهِ وَجْهَكَ فَخَالَطَ قَلْبِي مِنْهُ مَا قَدْ عَلِمْتِ Və üçüncü də, və bura diqqət eləyin, nə deyir? Deyir ki, sənə görə, sənin üzvə görə etməyimi iddia elədiyim, lakin
qəlbimdə ona sənin bildiyin başqa şeylər, qarışdığı şeylərə görə səndən bağışlanma istəyirəm. Bunun mənası nədir? Yəni, deyir ki, əməl edəndə iddia elədim ki, hər hansı bir əmələ ki, sənin üçün edirəm, ixlaslı edirəm. Lakin sən bilirsən ki, qəlbimdə hər hansı bir başqa şey də o ixlasa qarışdı. Niyyətimə başqa bir şey də qarışdı və ona görə səndən bağışlanma istəyirəm. Və görün, bu ixlas mövzusu necə də çətin olub sələflərimiz üçün. Bu adını çəkdiklərimiz insanların hər birinə ayrı-ayrılıqda baxsaq, hər biri ibadət əhli, ixlas əhli olublar. Lakin gör, onlar bu məsələni necə əzəmətli hesab ediblər, necə uca tutublar ki, belə dualar ediblər və bu məsələyə belə yanaşıblar. Və bu da onların əksinə ixlaslarının ən çox olmasına sübut edir. Sələflərdən başqa bir alim Süfyan Əs-Səvri rahimehullah deyir ki, mən niyyətimdən çətin bir şey müalicə eləmədim. Ən çətin şey mənə niyyətimi müalicə eləmək oldu. Çünki o çevrilir. Yəni, niyyəti müalicə eləyirsən, düzəldirsən, bir də gördün, çevrildi, dəyişdi. Ona görə də çətindir. Və həmçinin Yusuf ibn Əsbat rahimehullah deyir ki, niyyəti ixlaslı etmək və onun fəsaddan qorumaq, yəni onu ixlasdan çevrilməsindən, fəsada uğramasından qorumaq, əməl edən kəslər üçün əməllərdə iştihad etməkdə, əməllərdə çalışmaqdan və uzun-uzun əməl etməkdən daha çətindir. Yəni, çox əməl etmək daha asandır, nəinki əməli ixlaslı etmək. Az əməl edib, ixlaslı olaraq az əməl etmək, çox əməl etməkdən daha çətindir. Və bu gətirdiyim nəqillərin hamısını İbn Rəcəb rahimehullah Cəmi-ül Ulum və Hikəm kitabında gətirmişdi. Və daha bir sələflərimizdən böyük alim olan, böyük mühəddis və zahid, mücahid olan İbnül Mübarək rahimehullahın sözünü diqqətinizə çatdırmaq istəyirəm. İbnül Mübarək rahimehullah belə demişdi. Ola bilər ki, kiçik bir əməli niyyəti əzəmətləndirsin, böyütsün. Və ola bilər ki, böyük bir əməli niyyət kiçiltsin. Bunu da Hilyatül Əvliyədə gətirib Əbu Nüaym. Və bu nəqildən də başa düşürük ki, bu sələfin yəni fəhmini bizə başa salır. Yəni, niyyətin əzəmətliliyini başa düşürdülər. Və doğrudan da ola bilər ki, iki insan eyni əməli görsün. İkisi də sədəqə versin. Biri çox sədəqə versin, biri az sədəqə versin. Lakin az sədəqə verən insanın niyyətinə görə Allah Taala onun əcrini daha da çox eləsin. Və hamımızın bildiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəməl əmalu bin niyyət. Həqiqətən əməllər yalnız niyyətlərə görədir. Və bu kiçik xatırlamanı ona görə etdim ki, əvvəlcə özüm, sonra da siz Ramazan ayında hər bir əməlimizdə çalışaq ki, Allaha ixlaslı olaq. Və daim ixlas barədə olan ayə və hədisləri xatırlayaq. Həmçinin sələfimizin dediyi sözləri xatırlayaq və çalışaq ki, bu Ramazan ayında əgər başqa aylardan çox ibadət ediriksə, bu ibadətlər puça getməsin. Bizə onlardan yalnız yorğunluq qalmasın. Çünki həqiqətən ixlassız əməl heç nədir. Sahibinə yorğunluqdan başqa bir şey vermir. Vaxt etkisindən başqa bir şey vermir. Allahdan istəyirəm ki, Allah Taala bizim hər bir əməlimizi, böyük və kiçik əməllərimizi o əməllərdə ixlaslı olmağa bizə nəsib eləsin və bütün əməllərimizi bizdən qəbul eləsin və Allahdan istəyirəm ki, bu mübarək ayda bizi bağışlasın və
bizi cənnəti qazanmağa, yəni onun rəhməti ilə cənnəti qazanmağa səbəb olan əməlləri etməyə bizi müvəffəq eləsin. Vallahu ələm. Subhanak Allahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və tub iləyik. Allahümma salli və səllim alə nəbiyyina Muhammed.